Salam dəyərli izləyicilər, hər vaxtınız xeyr olsun. Bu gün sizlərə sınaqlar bölməsindən sınaq 2-nin izahını verəcəm. Keçək sınağı işləməyə. Deməli, birinci sualımızın şərtində deyir: Arif əvvəllər yediği bütün almaları eyni bilirdisə, artıq o, alma yeyərkən növlərinə görə seçim edir. Bu hal Jean Piaget-ə görə hansı mərhələyə uyğundur? Bir dörd mərhələ var. Hissəyə rə ki, ilkin əməli, konkret əməli, formal əməli. Və əgər şagird, əgər uşaq, daha doğrusu. Hər hansı bir varlıqlarda cinsinə görə, növünə görə fərqləndirmə edirsə, deməli həm uşaq konkret əməli mərhələdədir. Çünki artıq seçir cinsinə görə, növünə görə seçir hər hansı bir varlığı. Belə hal olanda deyirik konkret əməldir. Sonra mantiqi təfəkkürə aid olan fikrimi göstərəm əsaslandırma zamanı uyğunsuzluqları və yanlış anlaşılmaları aşdıra bilər. Bu tənqidi təfəkkürə aidd. Məntiqi cəhətdən əsaslı və əsasız fikirləri bir-birindən ayıra bilir tənqidi təfəkkür. Kifayət qədər sübut olmadıqda mühakiməsinin kənara qoyur tənqididir bu da. Nəticə ehtimallı fərziyyə arasındakı fərqi görə bilir tənqidi təfəkkür. Müsbət və mənfi tərəfləri nəzərə alaraq qərar qəbul etməyi tələb edir. Baxın Bu ifadə artıq məntiqi təfəkkürə aiddir. Müsbəti, mənfini nəzərə alıb qərar qəbul etmə deyirik məntiqi təfəkkür. Bunların hər birisini detallı bilmək üçün siz vəsaitə e, nəzər sala bilərsiniz, vəsaitdə e, geniş formada hər bir məqam vardır. Yəni bir növ nəyə oxşuyur hüquq vəzifələrinə. Oradakı o ifadələri öyrənməyiniz yaxşı olar. Baxın belə aid etmələr düşəcək hansı mantiqidir, hansı tənqiddir? Düşəcək deyəndə düşə bilər daha doğrusu. Ona görə ehtiyatımızı indidən görək. Sonra müəllim şagirdlərdən birindən Cəlil Məmmədquluzadənin Saqqallı Uşaq əsərindəki hadisələrə öz münasibətini bildirməsini istəyir. İdrak taksonomiyasının əsasən mərhələni müəyyəndir. Baxın, deyir ki, Cəlil Məmmədquluzadənin Saqqallı Uşaq əsərindəki hadisələrə öz münasibətini bildir. Şagird də deyir. Öz münasibətimi, mövqeyimi bildirəm saansın mərhələdə dəyərləndirmə. Birbaşa dəyərləndirmə. Sonra verilən situasiyaya əsasən mühakimənin formasını müəyyən edin. Gəlin baxaq. Hökümlə verilib. Birinci hökm. Şagird bir sıra bir çox saylarından sonra gələn isimlərin cəmdə işləndiyini bilir. İkinci hökm. Şagird cümlə daxilində həmin saylardan sonra məsələ hadisə isimlərinin gəldiyini görür. İki ismin məsələ hadisə isimlərinin gəldiyini görür. Nəticə. Deməli bu isimlər də cəmdə işlənməlidir. Hə. Hansı mühakimə var burada? Gəlin birinci hökumə diqqətlə baxaq. Yenə tələsməyin müəllimlər. Bəzən mən rəylərdə görürəm, müəllimlərimiz biraz tələsir deyə testləri işlənməsində yanlışlıq edə bilər. Birinci hökmdə nəyə baxırıq? Şagird bir sıra bir çox saylarından sonra gələn isimlərin cəmde işləndiyini bilir. Baxın, dedi bizə, bilir. Qaydanı bilir, ümumi halı bilir. Və bildiyi üçün xüsusi halı tətbiq edəcək. Yəni məsələ hadisə isimləri verib, bunların üzərinə ümumi bildiyi qaydanı tətbiq edir. Deyək ki, bir sıra bir çoxdan sonra məsələ hadisə sözləri əgər cümlədə gələrsə, onlardan sonra deməli həmin isimlər də cəmdə olmalıdı. Məsələn, bir sıra məsələlər, bir çox hadisələr. Deyər bunda deməli cəmdə olmalıdı, məsələ və hadisə sözləri. Hardan bildi bunu? Çünki ümumi qaydanı bilirdi. Ümumi qaydanı bilib xüsusi halı tətbiq edən imum midan xüsusiyyəti gələndə hansı idi? Deduksiya. Yəni deduktiv mühakimədir burada. Belə. Düzgün olmayan fikir hansıdır? Məzmun standartlı sinif və fənlər üzrə summativ qiymətləndirmənin aparılmasını təmin edir. Doğrudur. Burada əsas standart, alt standart ifadəsi olsa yanlış götürülürük. Amma məzmun standartdırsa doğrudur. Məzmun xəttinin tələb etdiyi bazarı formalaşdıqdan sonra məzmun xətti dəyişə bilər. Baxın. Bu ifadə doğru ola bilər. Məzmun xətti dəyişə bilər? Xeyr. Məzmun xətti eyni fən daxilində heç bir zaman dəyişmir. Məzmun xətti demək ana xəttidir, dəyişməzdir. Və Burda bəs hansı ifadə olmalıdı? Məzmun xətti deyilsə. Əsas standart. Əsas standartın tələb etdiyi bazarı formalaşıbsa əgər, ondan sonra əsas standart dəyişə bilər. Ona görə yanlış vermişlər bu ifadədir. Digərləri də doğrudur, bəlli məsələ. Təhsil verənin vəzifələrinə aid deyil. Ümumi təhsil sahəsində dövlət siyasətinin həyata keçirilməsində iştirak etmək. Dövlət siyasəti deyirsə, biz buna vəzifə deyirik. Baxın, bu yolla yadda saxlaya bilərsiniz. Bu dövlət siyasətinin vəzifədir. Sonra, tədrisin forma, metod və vasitələrini sərbəst seçmə. Burda müəllimlər bir açar məqamı sizlərin nəzərinizə çatdırıram. Rahat belə ifadələr görəndə artıq tapa biləcəksiniz. Sərbəst seçmək sözü. Harda görürsüzsə, bu hüquq olacaq. Vəzifədə Bizim üzərimizdə məsuliyyət var. Biz burada sərbəst ola bilmərik artıq. Nə baxımından? Yəni bunu ed edədə bilərik, etməyə də bilərik. Elə bir hal yoxdur. Amma hüquqda sərbəstlik var. Yəni sərbəst seçədə bilərəm, hər hansı bir halı seçməyə də bilərəm. Ancaq sərbəst seçmək desə, deyirik bu hüquqdur. Bizdən çünki borc olaraq bizim borcumuz, tələbimizdir ki, yəni bizə tələb olub biz bunu etməliyik belə bir hal yoxdur. Ona görə sərbəstlik deyiriksə bu hüquqda olmalıdır. Baxın, sərbəst seçmə hüququdur. Kimin hüququdur? Tədrisin formasını, metod və vasitələrini seçmə. Bəlli məsələ, artıq olur təhsil verənin hüququ. Üç suunu da özümüz seçirik, üç formasını da özümüz seçirik, qiymətləndirmə vasitələrini də özümüz seçirik. Sərbəst formada hüququmuzdur səb olacaq. Digərənə baxın, fəal vətəndaş məhiyyəti formalaşdırmaq vəzifədir. Təslanları fiziki-psixik zorakılığın bütün formalarından qorumaq vəzifədir. İxtisas artırmaq, qabaqcıl pedaqoji təcrübələr öyrənmək vəzifədir bu da. Hər birisi vəzifədir, amma sərbəst seçmək hüququdur. Hər imtahanda, hər imtahanda bu hüquq və vəzifələrdən sual düşdüyü üçün mən də hər sınaqda istifadə edirəm. Bəlliməsə gözünüz alışsın deyə. Şagirdlərin bildikləri arasında nə dərəcədə düzgün əlaqə yarada bilib-bilmədiklərini və bəzən keçənlərin anlama dərəcəsini yoxlamaq üçün istifadə edilir. Verilən xüsusiyyətlər hansı üsula aiddir? Baxın, bu ifadə, belə deyim, bu tərif elə olduğu kimi də anlaşılma çıxarılmasına aid olur. Anlaşılma çıxarılması iş üsuluna. Belə. Sonra ümumiyyətlə bir məqamı deyim, bu da sizcüm belə deyim də bir istiqamət metodu ola bilər. Çalışın ki, üsullarda əsasən o tərif hissələrinə çox diqqət yetirin. Çünki üsullardan düşən suallar şablon olur. Yəni siz də çalışın ki, elə o şablon ifadələri yaxşı yaddınızda saxlayın. Müəllimin hazırladığı test tapşırıqlarının əsasını çətinlik dərəcəsi yuxarı olan suallar təşkil edir. Ümumi pedaqoji tələblərdən hansı gözlənilməmişdi? Baxın, test tapşırıqları hazırlayıb, amma çətinlik səviyyəsi yuxarıdır. Müəllim bütün şagirdlərin biliy səviyyəsini nəzərə alıb? Xeyr. Hər bir şagirdin biliy səviyyəsini nəzərə almayıb. Çünki mənim sinifimdə 20 şagird vardısa, o 20 şagirdin hər birisində potensial fərqlidir. Deməli mən də test tapşırıqları hazırlayırımsa, bu fərqliliyi nəzərə almalıyam. Ancaq yüksək potensiallılar üçün test tapşırığı hazırlasam, bərabərliyi pozuram. Ancaq aşağı səviyyədə hazırlasam yenə bərabər imkanları pozuram. Qəsdiycə etməliyəm mən bərabər imkanları tənzimləyim. Müəllim, test tapşırıqları, sual-cavab fərqi yoxdur. Hər hansı birini təşkil edirsə, müxtəlifliyi nəzərə almalıdır. Burda desək də, əgər müəllimin hazırladığı test tapşırıqları müxtəlif çətinlik dərəcəsindədir və şagirdlərə təqdim edir. Bəli, bundan razılaşa bilərdik. Deyərdi ki, burda bərabər imkanlar qorunubdur. Yox, əgər müəllim ancaq çətin səviyyədə, ancaq aşağı səviyyədə və yaxud eyni səviyyədə testlər verirsə, deyirik ki, təhsildə bərabər imkanların yaradılması prinsipini pozub müəllim. Baxın, çatnı təsvirəsi yuxarı verilib. Niyə görə? Bu artıq düzgün deyil. Dədiyim kimi, müəllim bütün halları nəzərə almalıdır. Onun çündə müxtəlif test tapşırıqları olmalıdır. Belə. Hansı variantda təhsilin pilləsi verilmişdir? Pillədir. Diqqətlə baxmaq lazımdır, səviyyə yox. İc peşə təhsili. Səviyyədir. Peşə təhsili pilləsinin səviyyəsidir. Tam orta təhsil. Sonra Ümumi orta təhsil, ümumi təhsil pilləsinin səviyyələridir. Texniki peşə təhsili, peşə təhsil pilləsinin səviyyəsidir. Bunlar səviyyədir. Amma məktəbə qədər təhsil özü bir pillədir. Həncə cavabı budur. Sonra Niyə məs su 0 dərəcə soyuqda donur? Sualı bilin hansı növün inkifına yönəlmişdir? Diqqətlə baxırıq. Niyə Nə üçün? Bu suallar hansı bilik növündərsini tapırdı? Konseptual bilikdə. Şagird araşdıracaq, səbəb tapacaq və biliklərini, o faktoloji biliklərin əlaqələndirəcək, müqayisə aparıb bir nəticəyə gələcək. Konseptual bilik. Bu da belə müəllimlər, sonuncu sualımızın cavabı. Əgər izahın sizlər üçün hər hansı bir faydası toxundusa, kanala abunə olun, videonu paylaşıb rəyinizi də şərhinizə yazmağı Oтman. Sağ olun. Növbəti izahlarda görüşənədək.